Və imam buyurur, hər o şey ki, bizim qapıdan çıxmayacaq, o sizə zərərdir və sizə qadağan olunub. Faydalı elm o elmdir ki, insanlar ondan həqiqətdə insan kimi fayda götürsünlər. Bugün dünyanın, texnologiyanın doğrudan inkişaf bir dövrü desək, yanılmarıq. Düzdür, bizdən sonra gələcək nəsillərdə bəzi şeylərin inkişaf olacaq ki, onlar da öz zamanlarına uyğun deyəcəklər, texnologiyanın bugün inkişaf dövrüdür. Yəni, bizim dövr qalacaq ondan arxada. Bu tarix necə ki, biz özümüzdən qabaqçılara da o cür yanaşmışıq məsələyə. Bu inkişaf olunan bir şeylər, baxın, cəmiyyətin bugün inkişaf elədiyi texnologiya və elmi cəmiyyəti hara kimi aparıb çıxardıb. Əgər bir elm ki, insanı nəticə etibarında Allahın qapısına aparmayacaqsa, həqiqətə insanı başvurdurmayacaqsa, o elmlər zərərdən başqa bir şeydir. Özə baxın, tarixdə ən böyük cinayəti məlumatlı cəmiyyət eləyib, ha? Məlumatı olan cəmiyyətin təhlükəsi məlumatsız cəmiyyətdən çoxdur. Baxın tarixdə gedən müharibələrə və bugün dünyanın gedən prosesinə, savadsız və belə də elmdən məhrum olan bir cəmiyyətin o qədər böyük cinayəti yoxdur. Bilməməzlikdən bəzi işləri eləyir, sonra tərk eləyir. Amma bilişin barəsində məlumatlı bir cəmiyyət, əgər o məlumatı haqqın və həqiqətin üstündə bina eləyib, qurdurub, böyütməsə, onda o cəmiyyət fəsada insanların insani dəyərlərin aradan aparmasına xidmət eləyəcək. Hansı elm faydalıdır? İmam Sadıq Ağanın sözü ilə desək, Həzrəti Əlinin sözü ilə desək, Həzrəti Peyğəmbərin sözü ilə desək, o insanlara insani dəyərləri bəxş eləsin. Niyə Allah-u Teala elmin barəsində bu qədər fəzilət sahib? Niyə Peyğəmbər bu qədər fəzilət sahib? Niyə imamlar bu qədər fəzilət sahib? O buna xatirdir ki, ümumiyyətcə, hər o şey ki, onun barəsində Allah fayda kimi faydanı qəbul eləyir, buna əcr mükafat verilər. O şey ki, ümumiyyətcə, onun hər nə qədər cəhd ola, hər nə qədər xidmət ola, insanlar ondan fayda götürməyə, həm öz zamanında, həm gələcək zamanda yaxşı şeylərə insanlara dəvət eləməsə, bunların heç birinin faydası yox.